Əlilliyi olan şəxslər bu 3 rüsumdan azaddır. Məlumata diqqətlə qulaq asın. Dediyim kimi əlillərlə bağlı olan güzəştlər və rüsumlardan azad olmalarla bağlı ətraflı videolar paylaşmağa davam edəcəm. Bu da onlardan biridir. Belə ki, əgər əlilliyi olan şəxs məhkəməyə iddia ərizəsi ilə müraciət edirsə, onun üçün tələb olunan rüsumdan azaddır. İkinci vacib xəbər ev alqı-satqısı zamanı olan notarius rüsumundan söhbət gedir. Birinci qrup əlillər və müharibəyə görə əlilliyi olan şəxslər notariusun rüsumundan azaddırlar. Bəlkə də indiyə kimi ödəmisiniz, heç xəbəriniz də olmayıb. Üçüncüsü, daşınmaz əmlak üzərində mülkiyyət hüququ, yəni çıxarış alan zaman rüsum ödənilir. Bu zamanda müharibə əlilləri həmin rüsumu ödəməkdən azaddır. Kanala abunə olun. Bu istiqamətdə yenə videolar olacaq. Olduqca qanunvericiliyimizdə müsbət müddəalar var. Təəssüf ki, vətəndaşlarımızın çoxusu bundan xəbərsizdir. Öz haqlarını da tələb edə bilmirlər, rüsumu ödəyirlər. Öyrənəndə isə çox gec olur.